Bu dəfə reportajımın qəhrəmanı yaşca kiçik, tale yükü böyük olan şəhid ağa qardaş Abbasovun qızı İlknur Abbasovadır. Sentyabrın 27-sindən etibarən cəbhə bölgəsində döyüşən, Füzuli istiqamətində döyüş yoldaşları ilə birgə iki postu alan qəhrəman atanın qızıdır İlknur. Şəhid uzun müddət övlad həsrəti çəkib. Nəhayət, 5 ildən sonra isə onun qız övladı dünyaya gəlib. Elə atasının arzusu da qız övladı olub. Qız olmasın istəyirdi. Amma görə bilmədi. Müəllim olub da atası. Deyilənə görə deyəsən qızının da müəllimə olmasını istəyib. Siz nə olmasını istəyirsiniz? Müəllim olar. Bugün şükürlər olsun ki, evladı dünyaya gəldi. Və o getməmişdən öz qızının adını qoymuşdu İlknur. Onu böyütmək mənim üzərimə düşdü. Yəni nənəsi, mən anası. İnşallah. Nə qədər ömrüm var, böyüdəcəm. Devlətdə dayaq dəstək olur, bilirəm bunu, yəni sağ olsun cənab prezidentimiz də. Ağa qardaş Abbasov ixtisasca Azərbaycan dili və ədəbiyyat müəllimi olsa da, daha çox hərbə meyilli olub və bu istiqamətdə fəaliyyət göstərib. Beyləqan briqadasında baş leytinant olub, kapitan rütbəsini almağa hazırlaşırmış. Yəni, özü müəllimlik fəaliyyəti ilə məşğul olmasa da, qızının müəllim olmasını istəyib. Bugün də bunun balası dünyaya gəlib. Bu da bizə bir sevincdir, həm təsəllidir. Atamızın, anamızın birinci nəvəsi də bu olub. Hamıdan da istəyəli bu olmuşdu. Bu da belə şəhadətə qovuşdu. Allahın ən gözəl yerinə getdi. Bir əbaba kimi, əmi kimi mən nə qədər canım var, bizim ilk nurumuzun, necə deyim, başımız üstündə yeri var, həmçinin də onun anasının. Övlad həsrətini necə çəkdiyinin şahidi mən olmuşam. O bu günü çox səbirsizliklə gözləyirdi. Dəhşət, yəni onun ilk dəfə öyrənəndə ki, atı olacaq, onun sevincinin həddi hüdudu yox idi. Pis oldu ki, o bu günü görmədi. Amma ən azından dünyaya bir əmanətini qoydu atasına, anasına, yoldaşına. Bugün İlknurun zəruri xərclərini siz vətəndaşlar ödədiniz. Sizin yaşat fonduna köçürdüyünüz ianələr hesabına reallaşdı. Bundan sonraki həyat şəraitinin yaxşılaşdırılmasına da siz vəsilə olacaqsınız. Daha dəqiq, İlknurun zəruri xərclərinin qarşılanması üçün 1000 manat anaya təqdim olunub və dünyaya yeni göz açan körpənin adına 5000 manatlıq hesab açılıb. Həmin hesaba vəsait fonda edilən ianələr hesabına toplanmış məbləğdən köçürülür. Həmin məbləğin üzərində mütəmadi olaraq faiz toplanılacaq və həmin şəhid övladı 16 yaşına çatdıqdan sonra toplanan məbləği özü hesabından çıxara biləcək. Amma bankla ana arasında bağlanmış müqaviləyə əsasən, bəzi zəruri hallarda ana həmin vəsaiti daha tez çıxara biləcək. İlknur hələ çox kiçikdir, amma atasızlıq onu çox tez böyüdəcək. 30 yaşlı xanıma, sən hələ də mənim balaca qızımsan deyən atanın qızından daha tez. Dünyaya xoş gəldin, qəhrəman atanın qızı İlknuru.